Bugün Ağdamda 1-ci Qarabağ müharibəsi zamanı itkin düşmüş Ağdam şəhər sakini Əzizov Məhərrəm İsmailoğlu və Mərzili kənd sakini Əliyev Hikmət Ziloğlunun dəfin mərasimi baş tutub. Mərasimdə Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənov, aparatın əməkdaşları, Yeni Azərbaycan Partiyası, Ağdam rayon təşkilatının sədri Mansur Quliyev, hüquq mühafizə orqanlarının idarə, müəssisə təşkilatların rəhbərləri, din xadimləri, şəhidlərin ailə üzvləri, İctimaiyyət nümayəndələri və rayon sakinləri iştirak ediblər. Çıxış edən rayon icra hakimiyyəti başçısı Vaqif Həsənov şəhidlərimizə Allahdan rəhmət, yaxınlarına səbir diləyib. Rayon rəhbəri Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə 44 günlük vətən müharibəsində hərbiçilərimizin göstərdiyi rəşadətdən danışaraq, qazanılan tarixi qələbə ilə şəhidlərimizin qanının yerdə qalmadığını vurğulayıb. Quzanlı qəsəbə şəhidlər xiyabanında dəfn edilən şəhidlərimizin ruhuna dualar oxunub. Məzarlar üstünə əkili və gül dəstələri düzülüb.